Axşamınız xeyir olsun. Hərkəs salamlayıram. Podium axşamlarından bütün evlərə salamlar. Bakının ən dəbli, böyük bədən butiki, bol seçimli birinci butik podiumdan zövqlü geyimlərlə, yeni kolleksiyayla yenə də sizlərin qarşınıza gəldim. Bugün təqdim edəcəm dəstlər zalımızı. İlahi xanım mənimlədir. Həmişəki kimi axşamınız xeyir. Əziz, dəyərli izləyicilərimiz, podiumda növbəti canlımızla efirdəyik. Hər birinizi xoş gördük. Bu günləri biz ətəkli dəstlər zalındayıq. Və başlayırıq təqdimata. Və başlayırıq zalımızın təqdimatına. Xoş xəbər, bu dəst gəldi. Gözləyənlər, istəyənlər gəlin. 42-dən 50-yə qədər ölçüləri var, gözəllər. Super dəstimizdir, cins dəst. 210 manatdır qiyməti. Aha, ölçüləri də, qiymətləri də qeyd edirik əzizlər. Hər birinizi salamlayıram. Piramida A kəsimdə super yubkası var və çox qəşəng üstündə belə bir super pencəklə gəldilər ölçülər. Daha sonra sizə növbəti bir gözəl dəstimizi göstərim. Bu dəstimiz də gəldi. Paftorlardır. İkinci paftor ən çox satılan, ən çox istənilən dəstlərdir. 42-dən 50-yə qədər ölçüləri var. Pambıqdır, pencəkdir cins formasında. Qiyməti 200 manatdır. Ətəyi elə özü bir gözəllikdir. Velrezin, tikiliş keyfiyyət Türkiyənin ən lüks markası Anna Vera. Qiymət soruşurlar. İndi qeyd edəcəyik əzizlər. Səbirli olun. Axşamınız xeyir əzizlər. Qətərdən salamlayırlar bizi. Biz də salamlayırıq. Emilya xanım, axşamınız xeyir. Daha sonra ən sevilən Külliyata, şükür yaxşıyam. Siz necəsiniz? Xəlidə xanım, salamlayıram mən də sizi. Əpara xanım, çox sağ olun. Mən də sizi salamlayıram. Çox gözəl. 42-dən 52-yəcən Mistilium brendidir. Belə bir gözəl dəsti, ən sevilənimizdir. Bu da artıq 3-cü, 5-ci paftorlardır gəlir. Uzun topuqdan ətək, karandaş. Üstündə də belə bir zövqlü, gözəl bir atqı rolunda pencəyi var. Çox zövqlüdür, gözəllikdir. 315 manat. Salamlar Əli bəy ailəsinə. Nərimanov səhifəsi, təşəkkürlər. Xeyirli axşamlar sizə də, Çingiz Zəminə. Növbəti axşamınız xeyir. Xəlidə xanım, salamlayırıq sizi. Əziz izləyicilər. Növbəti bir gözəllik xanımlar. Tamila Çika, axşamınız xeyir. Belə bir alüminyum, platin düymələrlə çox zövqlü belə bir katon, pambıq, cins. Çox qəşəng ətəkdir. Həvalə xanım, nə gözəl, can sağlığı ilə giyinin, gözəl günlərdir. Hər zaman gəlin. Görün, nə gözəldir xanım xatınlar üçün, cavan gəlinlər üçün yaya. Yaza, bahara, indidən bax, belə zövqlə giyinin pozumla, platin düymələrlə, çox kaçıstıvında bir dəst kəməri də var. Brand Mislilium, 42-dən 52-yəcən 250 manata. Xeyr, Hicran xanım, gecikməmişsiniz. Gecikməmişsiniz, elə indicə başlamışıq, yenicə başlamışıq. Bu açıq rəngidir. Aha, bu da tünd rəngi, bir də ölçüləri qeyd edirik. Ölçülər 42-52. Mən açığını daha çox bəyənirəm, amma tündü də çox gözəldir. Tündü də daha çox alırlar, sifarişlər gəlir. Angel ürəyim direktə yazın, zəhmət olmasa. Bax, belə super, super. Evimizin dəyərli qonaqları necəsiz? Sağ olun, Ali xan, biz yaşayız, siz necəsiz? Belə kəməri də var, çox qəşən kostümdür xanımlar. Ölçüləri gəlib, qiyməti 250 manatdır. Bax, belə. Nə gözəl, can sağ ol. Belə bir kostümdür, bax, bu forum belə pencə ilə çox qəşəyindir, çox zövqlü maldır. Kaç istibindim aldı, keyfiyyətli və zövqlü mal istəyirsinizsə bu dəstlərə baxın. Bunlar çox qəşəyi dəstlərdir. İki rəngi var. Bəli, iki rəngi var. Tündü və açığı ikisi də bir-birindən gözəl, super, super dəstlərdir. Əlan əlasıdır, 250 manata, çox qəşəngdir. 315 manatdan indirmişik, 250 manata. Bu dəstimiz 3 rəngi olmalıdır. 3-cü rəngi də var, göstərəcəm. Bax, belə bir super dəstimiz var. Əli bəy, ən gözəli hansıdır? Mən açıq rəngi daha çox bəyənirəm, amma tündü də çox qəşəngdir. Seçimi sizə buraxaq. O dəstlərin ikisi də gözəldir. Açıq rəngi də, tündü də. Siz sağ olun, var olasın. Siz gətirin gözəl geyimlər, biz də alaq, bizlər də sizlər üçün çalışırıq. Super materialı var, bambuq, yup-yumşaq belə hava keçirdən, səhəri materialı var. Tək ətəkli canımızda olacaq, amma bilmirəm, bugün çatdırar qosu yox. İki rəng və üçüncü rəng.
Bak böyle üçüncü rengini göstereceğim. Bak bu böyle ikinci rengidir. Asabilirsin bura. Könüxam yazır ki, bizi pis öğretmişsiniz. Her gün canlı gözleri. Ne güzel. Hele özümüz de şey artık verdiş halına çevirelim. Bu üçüncü rengi de çok geçenidir. Üçüncü renk laf geçenidir. İnternetle bağlı nesil olabilir, saxlanılmayıb. Kutu açmayacak. Aha, bugün zalcalısıdır. Bugün açıldı da kutular. Bugün zalcalısıdır. Allah. İradi Hanım var, az sayda da olsa var, 36-38'dir. İradi Hanımlar, bu kostümün belli rezimlidir. Böyle bir dekorasiyası var. Materiala baxın, bir sene baxın, gözəl malı var. Çok qışı. Bambuk parçadır, troykadır. Petrovka pence, kofta mayka içinde. Kıymeti 200 manat. Üçlü ansambl. Hayırlı uğurlu olsun hamımıza inşallah. Böyle bak buradan istesen çek, üç renk görünsün. Üç rengin üçünü de buradan çekerim. Ölçülerle. Bu deste teze gelir. Ütülüsünü aktardım. Bak. Bak bu deste bakın ne geçeğindir. Samoklu pencek. İçinde yazılı koftası özüne yaraşan. Kıymeti 230-220 manat. Böyle super kostümdür. Çok geçeğin. Katonlu var. 42 dənə 50-50 ölçülər var. Qiymətlər əlbə qeyd edir. Bunu dedim də qiymətli. Sabina, hamısı yeni məhsullardır. Yeni yaz yay kolleksiyasını açmışıq. Qəşəng kostyumlardır, yubka. Sezon gəlir, mart, aprel, may. Çox qəşəngdir, bəli. Belə bir xaki əla kostyum gəlir. Bu da nədir? Sarışın rəngi ilə açıq rəngi də qəşəng olar. Göy rəngi. Yubka düyməli, pencək düyməli, içində də qara bazlı mayka. 42-dən 50-yə qədər ölçüləri var. Qiyməti də 180 manat, 180 manat. Əla kostyumdur. Növbəti bir kostyumuzu belə bir. Bu da super kostyumdur. Burası sizə nəyə narahat? Əsr mamalar üçün. Siz yəqin ki, narahatam. Bunların bellərini ki, qatlayırlar səliqəli görünsün. Mən ama açıb göstərməliyəm. Bak böyle kostümdür, çok geçen. Çok geçen kostümdür. Böyle bir Allah kostümdür. 42'den 50'ye kadar. Ölçüleri ve kıymeti. 42'den 50'ye kadar kıymeti. Plaçyalarımız var. 220 watt'a super kostümdür bak böyle. Çok salizli modeldir. İş hanımları özellikle bu modele toxunsun. İçinde koftası da qolludur. Yubkası da bir gözellikdir. Ve böyle giyinmeye çok geçen bir şey. Çok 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 geçen böyle bir maldır. Deputat kostümü Nale Hanım yazır. İş hanımlar için güzel bir seçim olabilir. Sevirəm de bu insanın danışığını. Ne güzel. Nale Hanım sana yazır. Aha bir de sevilen bir kostüm. Bunu ben de çok beğendim. Super kostüm istəyirsinizsə buna bakın. Birini bizim əzizimiz aldı. Lama xanım. Lala xanım. Lala xanım. Lami xanım, akşam nasıl, necəsi? 110 manat üstüdür, 110 manat altıdır, 100 manat üstü, 100 manat altı alabilirsiniz. Promo kodumuz var, bütün malları indirim verir. Uzaham bilir, bunun böyüğü var, 56-58'i var xanım. 56-58'i yoktu, 50-52'ye kadar. 56-58 başka kostümler de var, göstereceğim. Şol kubu, bahanda bir, belə bir qəşəngi, handa bir betrotka. Şal yubkası da var, budur. Çok geçeyim aldı ya. Kaçtı, dimari malı bilirsiniz ki keyfiyyatlı olur. Keyfiyyata bakın, tikilişe materiala bakın. Gelin malı, gel dükkanda görəsiniz, ne malı. Çok geçeyim. Ve ne hoş duran bunlarda ki, streç, yubkada streç'e bakın. Kaça kaça geldi, səhər onu almağa geldi, aldı size. Can sağlığıyla, güzel günlerde. Tam yalla yazırdı. Bir dənə kaldı. Bir dənə kaldı, sevilen bir dəstimiz. Ama indi gəlib yenə. Burada bir dənə qalıb. Ünvanı sonda qeyd edəcək. Bu da əziz izləyicilər indi yazacaqlar ünvanı. Ayda xanım əzizim, axşamınız xeyir. Necəsiz, necə şaddınız? Ayda xanımımız da burdadır. 300 manatdır, bax belə gözəllik. Çox qəşəngdir. Çox qəşəngdir. Bugün bax, verdiyi baxça müəllimələri, baxça müdürələri aldı. Bir seriyə qutardı, təzə seriyə qoydumuz ala. İki seri gətirmişdim. O kadar gözəldi. Çox gözəldi. Özü özünü sattı, təzdəndən bilirdim bu belə olacaq. Ölçülər qeyd edirik. Çox qəşəngdir. 42-dən 50-yə cəndi hələ ki mallar. 180 manata. Yəni mən printini çox bəyəndim bunu. Biz Wi-Fi-nanıq. Bir dənə.
Rusya'dan çatdırılmalarımız var. Poç vasitəsilə çatdırırıq. Bax, bu da bir dənə qaldı. Çox qəşəng kostyum. Sibədəni də hamısı satıldı. İndi böyüyü gəlib qarada. İndi düzələcək rəhimli səhifəsi. Düzəldi. Yavdan baxmadım mən heç bilmiyorum. Yox, indi dondu. Bir dənə qaldı. 36 razmir. 40-42-ləri gedib. Qiymət 200 manat. Aha, Şeynova xanım yazır ki, oy Əli bəy, sizə çox vurğunam. Gələcəm sizlə yaxından tanış olmağa. Hər gün canlılarınıza valəhəm. Kəməri var belə, etro stilində. Nəcə baxırsınız gəlməmiş sizə? Etnik printdədir. Gəlin mağazada daha da vurğun olacaqsınız mənə. Bax belə, gözəllikdir. Belə bir yubka ilə 36-dan 44-ə qədər. Çox qəşəngdir. Bedrezin. Yubka belə bu forum, material ştapil pambıq. Kostyum ayrı-ayrılıqda da çox qəşəng olar. Bilirəm, bunu bir skopda ilə bilirsə. Çox ayrı-ayrılıqda gözəl olar. Belə. Belə giyinsəz qəşəng görünür. Və yaxud da... Qəşəng koftalarına. İlahə də mən zövqdədir, eyni print xoşdamı. Mən, hə, eyni printi. Və belə rənglərlə qatsaz qəşəng görünür. Yox, Şərafət xanım. Mən isə belə göstərirəm. 36-dan 42-yəcəndir. Yəni, dizayner belə tikib də. İndi biz alıb bir dəfə belə qiymək, sonra ayrı-ayrı qiymək daha yaxşıdır. 120 manat kəməridir. Bir də var bunun, bu rəngi xoşlayan çox olacaq. Mənim zövqümdə bu rəngdir, amma bu rəng təlabatlı rəng olacaq. Qaralı. Belə. Belə bir şeydir. Bu bitdi var, gəldik. Keçək.